Haber verdiğimiz kimi bugün Şehit Gizir Babayev Yaşar Vasif oğlunun kızı dünyaya gelir. Biqaz haber verir ki, 8 ildən sonra dünyaya gələn Narin Balaya qurban kəsilir. Şəhid anası uzun zamandan sonra ata olan balasının yoxluğuna dözməyib fəryad edir. O, kəsilən qurbanın qanını əllərinə, üzünə çəkərək balasını haraylayıb, həmin acı görüntüləri təqdim edirik.